Azərbaycanda hərbi xidmətə alternativin yaradılması mümkündürmü? Qanun deyir ki, bu konstitusiyamızla təsdiq edilmiş bir məsələdir. Lakin vətəndaşlarla ekspertlərin fikirləri fərqlidir. Alternativ xidmət haqqında qanunun hazırlanması bugünə qədər niyə gecikib? Azərbaycanda hərbi xidmətə alternativ xidmət haqqında qanunun hazırlanması və qəbul olunması təklif edilir. Təklif Ombudsmanın 2023-cü il üzrə məruzəsində əksini tapıb. Əslində, məsələ Azərbaycan Konstitusiyasının 76-cı maddəsinin 2-ci bəndində təsbit olunub. Həmin bənddə qeyd olunur ki, vətəndaşların əqidəsi həqiqi hərbi xidmət keçməyə ziddirsə, qanunla müəyyən edilmiş hallarda həqiqi hərbi xidmətin alternativ xidmətlə əvəz olunmasına yol verilir. Bu qayda konstitusiya ilə təsbit olunsa da uzun illər keçməsi baxmayaraq, hələ də alternativ xidmət barədə qanun layihəsi hazırlanmayıb. Bəs hərbi xidmətin alternativ xidmətlə əvəz olunmasına vətəndaşların münasibəti necədir? Məncə də olardı, maraqlı olardı. Məsələn, bir il, altı ay, necə deyim, uzaqda olmaqdansa, başqa cür mühit olmadansa, başqa cür şəraitlərdə işləmək olardı. Yəni, əgər əsgərsə, vətənə qulluğunu eləməlidir. Əgər, məsələn, alternativ işlər ilə məşğul olmaq istəyirsə, niqodlu olan şəxslərin istifadəsi daha uyğundur. Məncə hər bir şəxs əsgəri çəkməlidir, niyə alternativ olsun ki? Ekspertlər deyirlər ki, indiyə də sözü gedən qanun layihəsinin hazırlanmamasının əsas səbəbi ölkəmizin münaqişə şəraitində yaşaması idi. Ötən müddət ərzində elə olmuşdu ki, hər zaman Azərbaycan torpaqları işğal altında idi ərazimiz. Ona görə də alternativ xidmətin tətbiqi ilə bağlı bu əsas ciddi maneələrdən biri idi. Bəzi dinlərdə, Xristiyan dinində bəzi təriqətlər var ki, oradan əqidə ilə silah gəzdirmək arasında müəyyən bir təzad var, ziddiyyət var və hesab edirlər ki, onlar silah gəzdirə bilməzlər. Ona görə bu alternativ xidmətlə bu əsasda yaradılmışdır. Amma əlbəttə ki, dünyada bir çox modellər vardır alternativ xidmətlə. Bunu öyrənilməlidir ciddi sürətlə. Amma Azərbaycan reallıqları bir daha qiymətləndirilməlidir. Çünki bizim təcavüzkar qonşularımız vardır. Ekspert qeyd edir ki, hazırda Azərbaycanda peşəkar ordu modelinin tətbiqi ilə bağlı işlər görülür. Ancaq alternativ xidmətlə bağlı qanunun ölkəmizdə tətbiqi üçün geniş müzakirələrə ehtiyac var. Ziyalıların fikrincə isə... Bunun ictimaiyyətdə necə qarşılanacağı hər halda sual altındadır. Mənim fikrimcə, biz indi həssas bir məqamdayıq. Bizim indi müharibəmiz bitsə də, amma sülh müqaviləsi imzalanmayıb və qonşu ölkə ilə düşmən münasibətdəyik. Belə bir məqamda alternativ hərbi xidmətin qəbul olunması elə bilirəm cəmiyyətin bəzi dairələrində mənfi reaksiya doğura bilər. Hazırda bir çox ölkədə alternativ xidmət üsulu müvəffəqiyyətlə tətbiq edilir. Azərbaycanda bu modelin tətbiqinin nə dərəcədə real olduğunu isə zaman göstərəcək. Rüstəm Mikayılzadə, Zamin Səfquliyev, Səbinə Şükürova, İTV Xəbər.